Ermənistan elə 44 günlük vətən müharibəsindən illər əvvəl özünü regiondakı bütün layihələrdən təcrid etmişdi. Destruktiv siyasəti ilə. Maraqlı budur ki, İrəvanda hakimiyyət dəyişikliklərinə baxmayaraq bu təcrid siyasəti davamlı xarakter daşıdı. Nikol Paşinyan hakimiyyəti də istisna deyil. Ermənistanın baş naziri Nikol Paşinyanın təzadlı fikirlərinə bir növ adətkarda olmuşuq. Öncəliklə, yaxın keçmişə qısa bir ekskurs edək. Sentyabrın 21-də Ermənistanın baş naziri Nikol Paşinyan xalqa müraciət edərək bunları deyir. Hazırda bizim qiymətləndirməmiz ondan ibarətdir ki, Qarabağın mülki əhalisinə birbaşa təhlükə yoxdur. Eyni zamanda biz onu da bilirik ki, Rusiya sülhməramlı qoşunlarının qərargahında onların himayəsində olan 1200-1300-ə yaxın vətəndaş və uşaq var. Və təbii ki, siz bilirsiniz ki, biz mümkün tədbirlər görməyə hazırlaşırıq. İndi isə Nikol Paşinyanın oktyabrın 17-sində Avropa parlamentində çıxışını dinləyək. Təəssüf ki, yüzlərlə siqnala, Beynəlxalq Ədalət Məhkəməsinin qərarlarına, Avropa Parlamentinin, Avropa Şurası Parlament Assambleyasının və ayrı-ayrı ölkələrin parlamentlərinin qətnamələrinə, icra strukturlarının çağırışlarına baxmayaraq, beynəlxalq ictimaiyyət Qarabağda ermənilərə qarşı etnik təmizləmənin qarşısını ala bilmədi. Təxminən bir ay müddət ərzində bir-birini təqzib edən iki fərqli açıqlama. Maraqlıdır, görəsən bu dəfə nə baş verdi ki, Ermənistanın baş naziri verdiyi açıqlamasından növbəti dəfə imtina edərək fikrini 180 dərəcə dəyişdi. Çox güman ki, onun xaricdəki havadarları buna bunu bildirmişdilər ki, bizi Azərbaycanı ittiham eləmək üçün əsaslar lazımdır və sənin bəyanatın bizə maneçilik törədir. Nəzərə almaq lazımdır ki, Paşinyandan başqa beynəlxalq təşkilatlar da bir açıqlama vermişdilər ki, hər hansı bir ermənilərə Azərbaycan tərəfindən çıxmaq üçün təzyiq və təqib baş verməmişdir. O ki qaldı, Nikol Paşinyanın Ermənistanın Azərbaycan və Türkiyə tərəfindən güya blokadada saxlanması ittihamına... 10 noyabr bəyanatında Ermənistan üzərinə öhdəlik götürübdür. Bu da Zəngəzur dəhlizinin Ermənistan hissəsindən keçən, demək Ermənistan arasından keçən hissəsinin tikintisi ilə bağlı, amma çox təəssüf ki, 3 il müddət ərzində Ermənistan bu istiqamətdə addım atmayıb və özünü təcrid siyasəti yerdən Ermənistanın, Azərbaycanın və Türkiyəni onu blokadada saxlama iddiası növbəti bir gülünç doğurur, növbəti bir absurd ifadə kimi səslənməlidir. Görəsən bu alqışlar bir ay ərzində iki fərqli açıqlama verən Nikol Paşinyana düşür, yoxsa 30 il işğala göz yumaraq heç nə olmamış kimi susan qərb dairələrinə.